istər. Nə isə iki bacı oğul, bir oğul, bir dənə də xalam gəlməsi. Gecə düşmən növbəti dəfə atəşkəsi pozulub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edildi. Şəhidlərimiz var. Mən bir də gördüm, yolda düşdüm. Mən həm çox yerim olmaz. Mən bir də Beraktır uşaq. Məsələn, görürsən ki, onu heç cür ələ almaq olmuyor. Ümumiyyət sən həkimlərə salmışsın? Valla salmışıq, 11 yaşına keçibdir. Bütün həkimlərə aparmışıq demək olar, harada yaşlıq həkimlərə. Hamısı deyir ki, beraktır uşaqdır, heç nə yoxdur. Amma görürəm ki, dayına bu 11 yaşına keçibdir. Ola bilsin ki, uşaqlıq deyilir, çıxılın. Ola bilsin, yenə də biz onunla məşğul olacaq, yaşanlarla da burada. Mənim, bakıda üstü.